Aktyor Cövdət Şükürov ilk həyat yoldaşından ayrılması, yeni eşk yaşaması haqda açıqlama yayıb. Primetime.az xəbər verir ki, sənətçi ünvanına yazılan tənqidlərə münasibət bildirib. Cövdət qeyd edib ki, hazırda eşk yaşadığı Fidan adlı xanımla artıq rəsmi evlənib. Birinci, 2019-cu il oktyabrda rəsmi olaraq boşanmışam. Yeni münasibətə də 2020-ci ildə başlamışam. Bildiniz? Bilmədiniz, ailə dağıtdı kimi sözlər yazırsınız. İkincisi, biz Fidan ilə rəsmi olaraq evlənmişik. Şərhdə nə gəldi yazanlara demək istəyirəm ki, ağıllı olun. Siz kimsiz məni bilib-bilmədən müzakirə edirsiniz? Niyə məni məcbur edirsiniz ki, sizi gətizdirib qanun çərçivəsində üzr istətdirim? Sınmaq istəyirsiniz? Sizin nəslinizdə boşanan yoxdur. Evlənmişəm, əl çəkin. Həyatda heç kim heç nədən sığortalanmayıb. Boşanmaq eyib deyil. Boşanıb uşaqlarına baxmamaq şərəfsizlikdir. Evli ola ola o bu ilə gəzmək eyibdir. Kaş elə hamı mənim kimi atı olsun. Cövdət ilk xanımından ayrılması səbəbini də açıqlayıb. Gənc yaşımda ailə qurmuşdum və çox səhvlər edirdim. Ona görə də mənim ailəm dağıldı. Bu mənim səhvimdir və bilirəm ki, bu səhvi bunun heç kimə dəxli yoxdur. İndi imkan verin, mən də mənim keçmiş ailəm də rahat öz həyatını qursun. Ən son xəbərləri Primetime.az-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.